Beləliklə, Hövsan Güləş Klubunun üzvü Rəşid Ələkbərov və Spartak güləşçisi Həmid Soltanov xalça üzərinə dəvət olunurlar. Məhz B xalçasında onlar görüşəcəklər. Və yarışların son günündə 169 Yunan-Roma güləşçisi mübarizə aparacaq. 50, 55, 60, 66, 74, 84, 96 və 120 kilogram çəki dərəcələrində qalib və mükafatçılar müəlləşəcək. Bəli, qeyd etdiyim kimi dünən Bakı İdman Sarayında Hünər Meydanı Respublika seçim turnirində sərbəst güləşçilər mübarizə apardılar. 172 idmançı final mərhələsində qüvvəsini sınadı və burada da 50, 55, 60, 66, 74, 84, 96 və 120 kiloqram çəki dərəcələrində qaliblər müəyyənləşdi. 50 kiloqramda final görüşü Sumqayıt Təhsil İdman Cəmiyyətinin üzvü Kənan Ağamaliyev və Atasportun güləşçisi İslam Bazarqanov arasında oldu. Bu görüş Bazarqanovun böyük hesablı qələbəsi ilə yekunlaşdı. 14-3 hesabı ilə rəqibini məlum etdi. Yəni, təmiz qələbə qeyd aldı və o, qızıl medallara sahib çıxdı. 55 kiloqram çəki dərəcəsində Məhəmməd Abdullayev qax güləşçisi Əfqan Xaşalovla üzə gəlirdi. Zenit İdman Cəmiyyətinin üzvü ilə və bu görüşdə Xaşalovun qələbəsi ilə başa çatdı. Ümumiyyətlə, qeyd etmək istəyirəm ki, Xaşalov son vaxtlar ən perspektiv və dinək güləşçilərimizdən biridir. Hətta bu yaxınlarda Dağıstanda keçirilən turnirdə də ən yaxşı texnikaya malik bir güləşçi adını da qazanmışdı. Ələkbərov və Soltanov arasındakı qarşılaşma isə deyəsən vaxtından əvvəl yekunlaşacaq. Ardıcıl xallar qazandı. Bəli, Soltanov, Spartak klubunun üzvü Həmid Soltanov və 50 saniyə ərzində demək olar ki, görüşün taleyini həll etdi. Vaxtından əvvəl qələbə qazandı və ilk saniyələrdə üstünlüyü əldə etdi. Əlbəttə ki, onun rəqibi məyusdur, bəlkə də bu cür məlubiyyət gözləmirdi. Hər halda xalça üzərinə çıxan iki güləşçidən biri mütləq uduzmalı, digəri isə qalib gəlməli. Və bu görüşdə məhz Həmid Soltanov qələbə qazandı. Çevrim əfəndini ardıcıl olaraq yerinə yetirdi. 8-0 oldu isə və əlbəttə ki, bu artıq təmiz qələbə.